Mövcud pandemiya şəraiti ilə əlaqədar olaraq növbəti həftədən etibarən tədrisin təşkili ilə bağlı yeni normaların tətbiqi planlaşdırılır. Təhsil Nazirliyindən axar aza verilən məlumata görə aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunun ümumi təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin distant formada təşkili nəzərdə tutulur. Digər şəhər və rayonlarda isə tədris sanitar gigiyenik tələblərə əməl edilməklə qismən əyani formada davam etdiriləcək. Məlumat üçün bildirək ki, distant tədris zamanı dərslər virtual məktəb eləcə də digər onlayn platformalar üzərindən keçirilə bilər. Həmçinin şagirdlərə dərs vaxtı tele dərslərini izləmək tövsiyə olunur. Qeyd edək ki, ümumi təhsil müəssisələrinin yaşı 50-dən yuxarı olan müəllim və texniki heyətinin martın ilk həftəsindən vaksinasiya prosesinə başlanılıb. Bugünə dək proses çərçivəsində 55%-dən çox müəllim və texniki heyət COVID-19 əleyhinə peyvənd olunub. Təhsil prosesinin səmərəli təşkili üçün müəllim, o cümlədən texniki heyətin vaksinasiya prosesində iştirakı zəruridir.